seçki komandası olarak Teknofest 2020 Çevrə və Enerji Texnologiya Yarışması kateqoriyası üzrə yarışmaya katılmıştık. Bizde burada esas tələb olunan şərtlər nə idi? Həm təbiət üçün müsbət təsir göstərəcək, həm də maddi cəhətdən sərf olunan bir layihə təqdim etməli idi. Hal-hazırda dünyanın bir çox ölkələrində beton çəkidaşlardan istifadə olunur. Lakin beton çəkidaşlarının müxtəlif mənfi cəhətləri vardır. Bunlara misal olaraq həm beton çəkidaşları sıradan tez çıxır, həmçinin maddi cəhətdən artıq xərc tələb eləyir. Bizim isə fərqli tərəfimiz ətraf mühitdə yığılan plastik tullantılar geri dönüşüm edərək gördüyünüz plastik səki halına gətirməkdir. Və biz buna xüsusi dizayn verərək ona müxtəlif yenilik gətirdik. Beton səkilərdə olan əsas problem budur ki, yağış suyu səkinin altına sızdırılır və qısa müddət ərzində səkidə deformasiya baş verir. Bizim isə səkiyə gətirdiyimiz əsas yenilik budur ki, biz ora deşiklər və borular qoymuşuq. Bu boru vasitəsilə yağan yağış suyu kanalizasiya axıdılır və səkinə deformasiya baş vermir. Biz təşik astonumuzu kompüterdə Fusion 360 proqramı ilə dizayn edib 3D printerdə çap etmişik. RGB çalışmaları apararaq biz təşik astonumuzu ilkin mərhələdən son mərhələyə gətirib çıxarmışıq. Bu testlərə topuqlu ayaqqabı testi, soyuğa davamlılıq, yüksəkdən düşmə və ağırlıq testi aid. Biz bütün mərhələləri uğurla keçərək final mərhələsində 93 balla vəsiqə qazanmışıq. Teknofest 2020-də bizi gözləyin.